Yalvarırım sana, sana kurban olaram. Teraneni tapdıq. Nəsib dairəsi Fatimə və Teranəni tapdı. Bezmişəm, məni bütün günü döyürlər, gəl məni apar. Teranə keçmiş qaynanasına od püskürdü. Nənəsi mənim uşağımın başı o qədər oynatır ki. Aylardır nəvəsindən bixəbər Cəmilə Fatiməyə qovuşacaqmı? Sənin başımı doldururlar, 3 ay sən hardasan Fatimə? Təsir dairəsi, sabah 15:15-də Xəzərdə.